نور خدا دیده خود باشد گرم من، ای نور خدا دیده خود باشد گرم من، یاسینم نزده تو زد تو را سینن یارادیم خیمالارا ساری سریم من، سینن یارادیم خیمالارا ساری سریم من، جسمیم داغلیب جسمیم داغلیب زلف پریشان کیمی قرداش، جسمیم داغلیب زلف پریشان کیمی قرداش، افتیم علوی خیمه دلی لا عوضی دن، چکدیم گزیمی یا شلیسو را عوضی دن، بیر بوسه دور زینب زهرا عوضی دن، ای یارالی yetişti şemrilleğin, yetişti şemrilleğin katli gâhe söz soktu, yetişti şemrilleğin katli gâhe söz soktu, sözün dalın demək Allah dildə cürətim yoxdur. Edi bir anda seracım, edi bir anda seracım, hudanı söndürsün. Gəlib o halidə Zeynəb Hüseynini görsün, ay qardaş. Edi bir avda seracı mudanı söndürsün, gəlib o halidə Zeynəb Hüseynini görsün. Necə gəlib necə gördüm deyəmürəm yarəb, özünü tirdi görən vəxtdə qardaşın Zeynəb. Gördü şimdi çıkıp seni yaralı zile zile, ay garda. Sana nenem kurban sen, sana nenem kurban. Kıyametli, burada bir bendi var aşıkanı Zeynep. Bilmiyorum bunu ne cür diyeceğim. Necə gəlib, necə gördüm deyəmürəm yarəm, özünü tirli görən vəxtdə qardaşın Zeynəb Allah Hüseyn Muhasinin şimri durdu tübəldə. Hüseyn Muhasinin
dem Qızıbdı gözləri qol çırmanıb ətək bəndə Bura bak kəlbə kəmar Əlində xəncəri qurran səslənir qan qan Hüseyn ətəkdi suva Kim qan ətkan Baxı Rəşidəyi ələvinin pozuldu əhvali Əli qızın gətirib qeyzə şimrün əfqami Burada bir bəndi var Andula Zeynəbin canını Bu şeyrə baxanda ürəyim yanıb Zeynəb Məgər bacının gözünün qabağında qardaşa əziyyət eləyərlər Bir bacı Zeynəb olar Gördü şimdi cibim Hüseyin'in yaralı sinesine. Ona eziyet eyleme, ona nenem kurban. Azizet kurban olun. Çetindi kardeşi bazı gör bu halda kala. Hüseyin'i cehdeledi katilin elinden ala. Çox kəşməkəş elədi şimdilən zeynə Baxı, çətindi qardaşı bacı Gör bu halda qala Hüseyni cəhd elədi Qatilin əlindən ala Bax ya imam-ı zəman Yetibdi iş o yerə Zülm həddidən çıxdı Yetibdi iş o yerə Zülm həddidən çıxdı Allah Əqilət ol ərəbi vırdı Şimri dün yıxdı Vay mənə Vay mənə Bir də bu bəndi açan oxuyacı ya Şayət heç ömr olmadı ya Muzan qurban Əbi Əbdillah dəmi xəncərdə gördü Allah Şimri mərun Zeynəbi vırır Əllərin qaydı turabə özünə verdi təcan Acı əzgər Əllərin qaydı turabə özünə verdi təcan Allah üzü üstündə yıxıldı yerə keçinə iman Zeynəb o damsız qaldı Hacı Əli qurban olum sənin, Seyyid Hüseyin. Əllərin qoydu turab əvəzinə verdi təkanın üzü üstündən yıxıldı yerə teşnə iman baxı pəncəsi Əski nişan olmuşdu neyzələrə Kəfi dəsdi yaralıydı Allah qoya bilməydi yerə Qeyrətliyə çox çətin olar Məgər qardaşın gözünün qabağında bacını vurmaq olar Ay qeyrətli cavanlar amıza qurban Hüseyin dəmi xəncərlə gördü Allah Şimdilən Zeynəb çəkməcə işte Hay istəyir buraya ayağa yıxılayım ola yerə Pəncəsi bəski nişan olmuşdu neyzələrə Kəfi dəsdi yaralı idi Qoya bilməydi yerə bura bax Baxdı Zeynəbə Allah, Allah Bacım vırıldı yerdən dura bilməyəm Qeyrət məni öldürdü yerdən dura bilməyəm